Akademik Milli Dram Teatrının direktoru Mehriban Ələkbərzadə aktyor George Qafarovu işdən çıxarıb. Bu barədə teatrdan məlumat daxil olub. Aktyorun işdən çıxarılmasına səbəb ona həvalə edilən roldan imtina etməsi olub. Teatrın yaradıcı aktyorlarından bir neçəsi Mehriban Ələkbərzadədən George Qafarovun teatra qayıtmasını xahiş edib, lakin direktorun qərarı dəyişməyib. Xatırladaq ki, aktyor George Qafarovu müğənni Roza Zərgərli övladlığa götürüb. O, həm də Qaraçuxur bələdiyyəsinin üzvüdür.